Tərtərdə baş verən dəhşətli qətl hadisəsinin təfərrüatları məlum olub. Kənd sakinlərinin oxu aza verdiyi məlumata görə hadisə namus üstə baş verib. Məlumata görə 1990-cı il təvəllüdlü Hafizə Hüseynova ailəli olduğu halda başqası ilə sevgili olub və onun qaynatası Səhliyar Hüseynov bundan xəbər tutub. O, bu barədə dəfələrlə evində gəlininə və oğluna xəbərdarlıq edibmiş. Məlumata görə kişi oğluna təklif edib ki, həyat yoldaşını qətlə yetirsin, amma oğlu onu eşitməyib. Bugün səhər saatlarında Səhliyar Hüseynov mətbəx bıçağı ilə gəlininin yataq otağına daxil olaraq onu xüsusi amansızlıqla qətlə yetirib. Səhliyar Hüseynov gəlinini 24 bıçaq zərbəsi ilə qətlə yetirib. Hadisə şahidlərinin verdiyi məlumata görə qətli törətməkdə şübhəli bilinən Səhliyar Hüseynov səhər saatlarında təkidlə oğlunun işə getməsini tələb edib. Bir müddətdən sonra isə oğluna zəng edərək törətdiyi hadisə barədə məlumat verib. Qətlə yetirilən qadının yaxın müddətə qədər Ağdam-Bərdə yolu kənarında olan ticarət mərkəzində satıcı işlədiyi bildirilir. O, bir neçə gün öncə ailəsinin təkidi ilə işdən çıxıbmış. Hadisəni törədən Səhliyar Hüseynov bıçaqla birlikdə Tərtər rayon polis şöbəsinə gələrək hadisəni törətdiyini etiraf edib və polisə könüllü olaraq təslim olub.